Hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışını sizə çox unikal bir məkandan təqdim edirik. Unikal bir şəxsiyyətin işığına toplaşmışıq. Dünya şöhrətli alimimiz Rafiq Əliyevin. Rafiq bəy gerçəkdən Azərbaycanın qürur dolu bir simasıdır. Yəni, adı çəkiləndə hər kəsin simasında bir qürur hissini hiss eləmək olur. Bugün onun iki kitabının təqdimat mərasimidir. Hörmətli Qulu Məhərrəmli, professorumuz Qulu Məhərrəmliyin dediyi kimi Rafiq Əliyev Azərbaycan elminin bir simasıdır. Və təbii ki, Rafiq Əliyevin bugün iki kitabının, deməli, Su kimi sakit və güclü kitabının, bir də mərhum, yenə də dünya şöhrətli alimimiz Lütfuzadə ilə birlikdə hazırlanan həmin kitabın, deməli, ingilis dilində çap olunan kitabın təqdimatıdır. Kitab Qulu müəllim demişkən vəsilədir, amma bugün biz burada çox möhtəşəm bir atmosferdəyik. Bu kitabın tərtibatçısı tanınmış şair publisist Rafael Tağzadədir. Yəqin ki, onun da sözü olacaq bugünkü görüşdə. Elə isə biz soydaş olaraq, Kanal 13 olaraq öz kanalımız vasitəsilə, öz verilişimiz vasitəsilə bu möhtəşəm gecəni sizə təqdim edirik. Və Georgia Dövlət Universitetinin MBA və BBA proqramlarının direktoru kimi fəaliyyət göstərir.
2004-cü ildə Sadə İkisi və Sülh İnternet Asosiasiyasının prezidenti Rafin müəllim Azərbaycan bir sıra xarici ölkələrdə informatika və idarəetmə sistemində elmi tədqiqat işlərinin təşkilində böyük rol oynamışdır. Azərbaycanda, Rusiyada, Almaniyada, Amerika Birləşmiş Ştatlarında, İranda və başqa ölkələrdə 150-dən çox elmlər hazır. 30 elmlər doktoru hazırlayan professor tələbələri hazırlıq təkcə Azərbaycan elmi mərkəzlərində deyil, digər ölkələrdə də fəaliyyət göstərilir. Onun qlavası rəhbərliyi və iştirakı ilə 1994-cü ildən başlayaraq hər iki ildən bir dünyanın müxtəlif ölkələrində qeyri-sərhəd sistemlərin tətbiqi, 2000-ci ildən qeyri-sərhəd sistemlərin tətbiqi və soft tətbiqi, 2000-ci ildən sistem təhlilində qərar qəbul etmə və idarə etmədə söz və hesablama və soft tətbiqi üzrə beynəlxalq elmi konfranslar keçirilir. Dünyanın müxtəlif ölkələrində nəşr olunan bir çox jurnalların redaktoru və redaksiya heyətidir. Professor Rafiq Əliyev, informatika və idarə etmə, süni internet, qeyri-sərhəd məntiq və soft computing mühəndisi olmuş və dünyanın aparıcı nəşriyyatlarında müxtəlif dillərdə çap olunmuş 75-ə yaxın kitabın 350-dən çox elmi məqaləni müəllifidir. Toplandığımız bu kitapta da bütün bunların hamısı əks olunmuşdur. Kitabın adı əlbəttə ki, çox poetikdir, çünki bu bir şairin yazısından, yəni Ramiz Rövşənin komünistik yazısından qaynaqlanan bir fikirdir. Su kimi sakit və güclüdür. Mən deməzdim ki, Rafiq müəllim su kimi sakitdir, amma su kimi güclüdür. Rafiq müəllimin həmin o sakitliyi və gücü haqqında onun məsləkdaşlarından biri Akif müəllim Əlizadə danışdı. Neft Akademiyasının dosentidir, Rafiq müəllimə deyək bəcarçılar. Tanıyan mənimlər üçün deyirəm ki, Akif müəllimizin çox böyük vətənpərvər dostlarımızdan da uzun illər Qarabağ cəbhəsində vuruşub, döyüşüb, Ramiz Qəndərovun bir yerdə, bir cəbhədə. Yəni, eyniyyətlə də bugün Rafiq müəllimin o sədaqətlə, o sevgi ilə deməli, çalışır. Əsliyə gəlmiş bu kitabın iki nəfər müəllifi var. Professor Rəfizadə və Professor Rafiq Əliyev. Bayaq dedilə bir Azərbaycanlarındır. Əslində söhbət iki Azərbaycanlarındır. İki nəfər, iki dahisinin kitabından söhbətdir. Mən bura çıxanda çox həyəcancı çıxdım. Ümumiyyətlə, alternativləri dəyərləndirilə Rafiq Əliyev. Ən güclülərdən olan məsafə, bir də ki, ən zəiflərdən olan məsafəni mübahisə edib gələk danışırdır. Buna görə də bu iki dahi o qədər elmin zirvəsindədir ki, onlar haqqında söz demək sözsüz ki, həyəcanlandıracaq. Amma həyat bizi əhatə eləyən gerçəklikdə, bizi əhatə eləyən gerçəklikdə günəşin doğmalı kimi gözəllik var, zülmət qaranlıq var, zəlzələ var, fırtına var, uçan var, kosmos var, okyanın dili var. İnsan həmişə çalışır ki, bunu dərk etsin. Və burada da yazılır, həqiqəti dərk edən gözəlliyi hikmətdən bilək. Hamınızı salamlayıram. Bu tribunadan danışmaq üçün mənə söz verdiyinizə görə minnətdarım bildirirəm və çox məmnunum. Sözsüz ki, kitab harada tərkib olunan 15 dəqiqə. Bu da Üniversitet Təhsil Ocağı və İlmi Ocağıdır və Xəzər Üniversitetinin bu cür tədbirləri doğrudan da bütün ictimaiyyət qarşısında çox böyük xoş sözlərlə qarşılanmışdır. Rafiq müəllim haqqında bu böyük dahilər deyilir, əlavə nə deyə bilərik. Amma bu ilm o vaxt ideya elm olur ki, onun bir sistem üzrə qoyulsun, onun bir aksiomatikası yaransın. Əks halda bu elm olmaz. Misal üçün, ehtimal nəzəriyyəsi Kolmogorov əgər onun aksiomatikasını yaratmasaydı, artıq ayrı-ayrı məqalələrdən və yaxud fikirlərdən ibarət edir. O cümlədən də burada Azərbaycan alimlərindən danışılır. Zahid Xəlilov
birinci dəfə funksional analizdən kitab yazıb, onu bir sistem üzrünə qoymasaydı, indi funksional analiz deyilən bir elm sahəsi, böyük elm sahəsi yəqin ki, o şəkildə olmazdı. O cümlədən bu gün təqdimatına yığışdığımız bu kitab böyük bir elm sahəsinin, elmin aksiom maddəsini yaradıb, onu faktiki olaraq elmə çevirir. Üzdə ideya müəllifi Zülük Nizadədir, sözsüz ki, nəhəng bir Azərbaycanlıdır. Dünya elm aləmində çox böyük xidməti olan bir insandır. Amma onu elm səviyyəsinə çatdıran, bugün bizim burada kitabının təqdimatına yığışdığımız Rafiq müəllim. Rafiq müəllim bu elmi bir elm şəklinə salıb və həm elmi, bir neçə dəfə mən də demişəm, bu elmi həm sahə etibarı ilə inkişaf elətdirir. Demək olar ki, bir sahə üçün nəzərdə tutulmuş bir elm ideyanın bütün elm sahələrinə yaymağı bilavəzdə Rafiq müəllimin xidmətidir. Bizim elm təhsil sahəsinin görkəmli müəllimlərindən biri uzun illər Patriarxit İnstitutunun rektor olmuş çox dəyərli bir insana Rafiq müəllimə, Rafiq Mehdiyə söz verir və onu alqışlayaq. Buyurun. Və bu, həqiqə mənada bir
bir məktəb olunacaq, bir dərslik, bir var dərslik, yəni qalq müəllimin kitablarından xarici universitetlərdə dərslə kim istifadə olunur ki, bu bir məktəbdir, program məktəbdir. Mən müsahibələr verində də yazdım, Rafiq müəllimin məktəbinin açılması. Yəni bu, lazımlı bir şey. Həqiqə mənədə mən indi bəzi yoldaşlarla görüşdük, oradan özlərinin yazıları olan insanlar, bəzi professorlar, akademiklərin görüşündə onlarla bu məsələni təqdirə layiq kimi qəbul edirlər. Mən Rahim Qarabağın da düşünür ki, iki kitab dəstəkdir. İki kitab alim Rafiq Gəlliyindən, alim Tüzadənin kitabıdır. O kitab haqqında, bu elm haqqında alimləri yüzdürlər. İkinci kitab həm Rafiq Gəlliyindən kitabıdır yazılan, həm də Rafiq Gəlliyindən haqqında yazılanlar deyilənlər. Amma burada sözlər təkcə alim Rafiq Gəlliyindən gedir. İki kitab gedir, burada alim Rafiq Gəlliyindən, insan Rafiq Gəlliyindən və ziyalı Rafiq Gəlliyindən. Bu üç mələkət, üç anlayış, üçün bir tamam bir kitabdır. Mən deməli danışıqlarımdır. Mən deyəm ki, Rahim Ərmaqda düşünəndə, Rahim Ərmaqın şəxsiyyətini ifadə edən hansı söz haqlı olar? Mən öz payda deyirəm, mən iki sözdə Rahim Ərmaqı mən cəmiyyə verirəm. Sevgi və səbəbət. Sözün adı, sevgi və səbəbət. Başqa nüanslar da var, həm insan da var. Amma Rahim Ərmin şəxsiyyətini formalaşır. Rahim Ərmin şəxsiyyəti bu iki ahmetdən, bax bu iki sözdən, bu iki nədirlərdən, bundan yox. Sevgi və səbəbət. Rahim Ərmin haqqında, xalolu ki, haqqında danışmaq həm asan, həm çətindir. Çox tərifləyəcək bir qorumudur. Amma Rafiq Ərmin həqiqətən o böyük alimliyi mən deyə bilirəm, çünki onu dərk eləmək mənim üçün xeyli çətindir. Rahimlərim çox böyük insandı, gözəl insandı. Mən demək var ki, o qədər, o dərəcədə təvazökər olan adamla rastlaşmamışım. Həmişə deyəm ki, böyük yalnızdır. Mən nə iş görmüşüm ki, yəni elə bir şey deyil. Yəni bu insan keyfiyyəti kimi çox az adamın görürsəndə, həm də o öz böyüklükdə dərk edilir. Onu sübut eləməyə ehtiyacı yoxdur. İnsan özünü tərif edirsə, bu nəyəsə sübut eləmək istəyir. Amma Rahimlərim onu sübut eləməyə ehtiyacı yoxdur. Ətraf hamısını necə var, görür. Və bayaqları Qulu Məlum çox gözəl dedi ki, ancaq xaricilərdən sitat gətirəndə o sitat elə bir və o fikir qurbatlı olur. Bəzən mən öz fikirlərimi hansısa bir xarici müəllim adı ilə deyirəm və çox yaxşı qəbul olunur. Amma indi də xarici deməyəcəm, o mən həqiqətən bir şey deyəcəm. Mən çox istəyirəm ki, mənim xalam oğlu Lütfüzadədən nümunə götürsün, necə ki, hər bir işdə onunla sifatlaşıydı, dostluyurlar, yoldaşıydılar, uzun ömür arzuluyuram ki, onunla da Lütfüzadədən yerinə qalmayasın. Və eyni zamanda bayaq Ramiz mənim dedi ki, yaşatmam üçün həqiqətən insanı tək özünü yaşatmalıdır, köpələr mənə alınır, yaşatmalıdır və o fikirləri ilə, əməlləri ilə yaşanır. Mən burada Azərbaycanın gəncliyi adına danışmaq istəyirəm. Yaşımdan istifadə olaraq mən Azərbaycanın gəncliyindən danışmaq istəyirəm. Azərbaycanın gəncliyinin nümayəndəsi olaraq sözlərimi çatdırmaq istəyirəm. Bir sənaye inqilabı danışdıq və ya sənaye inqilabından deyəndə bir ölkənin qabağa gedə bilməsi üçün ən vacib şeylərdən biri elmə verilən dəyər və təsirdir. Və o ölkələr qabağa getdi, o ölkələr ilərlədi ki, o sənaye inqilabını və elmi özünə dərk eləyə bildi. Və bu dərk eləyən ölkələr qabağa getdikcə, akademiyanın işi oldu ki, akademilərin işi oldu ki, təzə elmlər gəlişdirsinlər. Amma ancaq bəzi insanlar və ziyalılar akademiya, elm yarata bildilər, bir nümayəndə yarata bildilər. Bu kitabda da gördüyümüz kimi, bu da əsas onun nöqtələrindən biridir. Part 1 və Part 2 olaraq ayrılan Ufaz Logik kitabında, Theory and Application kitabında, birinci kitabda tamamilə elmin yaradılmasından danışılır. Təzə bir nümayənin qoyulmasından danışılır. Və ikinci partda isə onun dünya üzərində olan application, yəni tətbiq edilməsi haqqında danışılır. Bunu danışan Amerikan professorlarıdır. Amerikan professorları gəlir və inqilabı nətər düzətib işlətmək, daha qəbaba götürmək olar. Bu, babanın və Lütfüzadənin yazdığı kitabdan yola çıxaraq bunu bizə deyirlər.
O birisi yapan gəlir, tibbi nətə düzəltmək olar, bu kitaba baxaraq, bilincidən uyguladığı teoriyi görərək bunu tətbiq edir və öz ölkəsinə götürür. Bizim üçün də ən böyük, Azərbaycan və vətənimiz üçün də gənclik adına danışanda ən böyük vacibiyyətlərdən biri odur ki, elm insanlarını və elmi qabağa götürə bilmək üçün əlimizdən gələni eləyək. Və mən burada həm nümunə olaraq, həm Azərbaycan nümayəndəsi, gənclik nümayəndəsi olaraq, həm də eyni zamanda bir növ olaraq danışmaq istəyəndə, mən əsas üç şeydən danışmaq istəyirəm. Bəyək denildə, Ramiz Rövşən də deyəndə, sevgi və sədaqət. Bu çox yaxşı bir sözdür. Mən bu sədaqətin içində üç dənə fərqli şey görürəm və üç dənə fərqli şey nəzərə alırım. Bu üç dənə fərqli şeyin içindən əsas cəsarət görürəm. Cəsarət çox vacib bir şeydir. Cəsarət bu kitabdır. Bu kitab tamamilə bəyək danışıldığı kimi ah və qaraya qarşı gələn bir cəsarətdir. Bu cəsarət Azərbaycan elminin nətər inkişaf edə biləcəyi üçün çalışılan insanların cəsarətidir. Bu Azərbaycan elminin inkişafı ziyalıları ilə oluşan cəsarətdir. İkinci olaraq isə mənim fikirləşdiyim və bu sədaqətin içində olan əsas şeylər vətənpərvərlikdir. Vətənpərvərlik də Lütfüzadədən də gördüyümüz kimi nəfəs aldığı, doğumda nəfəs aldığı ölkədə dəfn edilmə istəyi adamdakı vətənpərvərliyi, insandakı vətənsevərliyi göstərən ən böyük nümunələrdən biridir. Babanın vətənpərvərliyinə gələndə isə, əgər biz bugün Azərbaycanda bunu çıxış edə biliriksə, bu Azərbaycan olan vətənpərvərliyin üstünə gələn bir şey. Burada benim əvvəldə kitab təqdimatı bir bəhanə oldu. Biz bir-birimizlə görüşdük. Biz ölkəmizin və dünyanın böyük bir aləminin işıqla toplaşdıq. Böyük Rafiq Əlimdən daha duyurdu. Yer gəlmişdən böyük məhz iştirakçılarımızla bir bizim çox qürrətli sənətkarımız Azad Şükürovunda doğum günüdür. Onu da dəvət edirik. Fevral ayında və ondan sonraki aylarda kim doğumluqsa anısının adı günü mübarək olsun. Rafiq Əlim, sizin doğum gününüz mübarək olsun. Nə yaxşı doğumlusunuz, nə yaxşı varsınız, nə yaxşı ki biz bir yerdəyik. 2011-ci ildən bilirsiniz bu vaxt ziyalılar forumu və s. Çox böyük təziblər, Rafiq müəllimin vəzifəsindən azad eləmək. Başı işləmək o səviyyədə ki, adam vəzifəni şöhrətləndirir. Necə ki, Lomonosov məşhur fikirdir ki, Lomonosov özü bir universitetdir. Rafiq Əliyev özü, qədər çox kiçikdir. Bir mərkəzdir, bir akademiyadır Rafiq müəllim. Ona görə yəni belə şeylərdən sağa çəkiləndir. Onun davranışı, təmkini, yetkinliyi, kamilliyi də göstərir ki, həqiqi aləmin düşüncə milyası tamam fərqlidir. Gəlişimizə görə hamımızə minnətdarım. Çox sağ olun ki, gəldiniz bir yerdə olduq. Hoşu qaldı bu kitablara. Valla, mənim səmimiyyətinə inanam. Bayaqdak səmimiyyətdən söhbət gedirdik, doğruluqdan söhbət gedirdik. Bu, Əhməd Bəyaroğlu yadıma düşdü ki, Qarabalılar andışan olanlar. Tofiq Göçəndir mənə göstərdir Əhməddik. Dedi, bir oxu Rafiq, Əhməd Bəyaroğlunun kitabında yazıb. Qarabalılar yerdi, yeri gəldi, gəlmədi andışan olanlar. İndi o Allah hamd olsun ki, orada deyil. Əli, orada deyilənləri qırılır. Valla, özümə layiq, özümü ora layiq bilmirəm. Həqiqi deyirəm. Burada qəti nətər deyir ki, bir namaz, qəmzə, əzad, belə şey yoxdur. Həqiqi olanı deyirəm. Mən ikinci müəllimini isə Lütfüzadə olur. Nə yaxşı ki, mən şeyin dalınca getmədim. Yoxsa mən Rabbi Rövşən olan döyüldüm, bir şey olan döyüldüm, yox. Bir, neyse bir cüzdanlara bir şahap olacaydı. Mən o müəllimin müəmmünatlarım, Kemal Karadan'ın sizə dərsləyir deyil, bilirəm. O mənə 57-ci ildə, 58-ci ildə dedi ki, təzə elmi sahəsi kilerini heç qaçırır. Düzdür, buna yalancı elmi deyirlər, sarı şeytan deyirlər. O kitab sahibi, bir yeni kitab. Amma sən ona baxma, sən bu yola getkin. Bir dəfə də Ramiz Rövşən ovqat verilişinə baxanda deyir, deyir, mən bax, demək də, hər şeyi demək də. Həmin müəllimlə boşum. Mən təzdən doğulsaydım və təzdən Allah eləməsin, o günlər birdə yaşayayım. Üzüm gözüm görmək gördüm. Zamanım vurdu, fələyim vurdu,
o yaşamak istemezdim. Ama bir de doğulsaydım hepatitle, yine de bu ihtisasını seçerdim ve bu yolda giderdim. Benim için dünyada birinci meyyar aile rahatlığı, aile tahliratlığı, aile rahatlığı, harmoniyası. Sizin hanınıza aile rahatlığı arz ediyorum. Sağ olun. Bugün biz iki kitap təqdim elədik. Akademik Rafiq Əliyevə aid olan birinci kitab daha çox elmidir, birbaşa elmi kitabdır. Lütfizadə və Rafiq Əliyevin qeyri-səlis nəzəriyyə ilə bağlı, yəni faktiki olaraq tətbiq elmlərin bir çox sahələrinə aid olan qeyri-səlis nəzəriyyə əsasında formalaşan sənaye inqilabından sonra bütün dünyada elmə yanaşmanın yeni üfüqlərini göstərən bir kitabdır. Kitabın ikinci hissəsini Rafiq müəllim tək yazıb, Lütfizadənin ölümündən sonra. Amma simvolikdir bir öz həmkarına, öz müəlliminə, ustadına, yəni onun xatirəsinə həm də bir kitabdır. İkinci kitab Rafiq müəllimin biraz müəllifliyi var. Həm onun haqqındadır, həm onun müsahibələridir, əsərləridir. Və hesab eləyirəm ki, çox ciddi bir kitabdır. Çox poetik adı var. Su kimi sakit və güclü. Ramiz Rövşənin məqaləsinin adından götürülüb. Və bu kitab Rafiq müəllimi Azərbaycan oxucusuna biraz daha geniş tanıdır. Onun düşüncələri, Azərbaycan elmi haqqında, Azərbaycan iqtisadiyyatı haqqında, Azərbaycan ictimai həyatı haqqında onun fikirləridir. Çox maraqlı məqalələr var. Və əlbəttə ki, onun həm elmi bibliografiyası da var orada, dünya alimlərinin Rafiq müəllim haqqında dediyi fikirlər var. Yəni, biz fəxr edirik ki, indiki şəraitdə, bugün elmin öləzidiyi bir vaxtda Azərbaycan elmi üfüqlərində Rafiq Əliyev kimi çox görkəmli, adı dünya alimlərinin bir sırada çəkilən çox görkəmli bir alimimiz var. Rafiq müəllim təkcə elm sayəsini yox, ümumiyyətlə bütün cəmiyyətin, bütün Azərbaycan xalqının fəxridir və biz ondan qürur duyuruq.